Salam, hər vaxtınız xeyir əziz müştərilərimiz. Bu günlər sizi yeni bir mənzilimizlə tanış edəcəm inşallah. İndi biz hal-hazırda mənzilimizin girişindəyik. Əziz müştərilərimiz, mənzilimizin koridoru, sanitar qovşağı, mətbəxi, yeri metlaqdır. Bu alt istipolla təchiz olunub. Mənzilimiz 2 otaqlıdır. 53 kvadrat metrdir. Hamısına çöldən pəncərə düşür. Qiyməti start qiyməti 78 min manatla başlayırıq. İndi biz başlayaq mənzilimizin qonaq otağından. Bu mənzilimizin qonaq otağıdır. Qonaq otağında gördüyünüz əşyalar qalacaq. Deməli, əziz müştərilər, 6 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. 53 kvadrat metr. Mətbəximizi də göstər. Mətbəximiz də yeni yığılıb. Mənzilimiz tam şəhərciyin mərkəzində yerləşir əziz müştərilərimiz. Mənzillə bağçanın məktəbə ara məsafəsi maksimum 100 metr olar. Əziz müştərilərimiz, yeni təmirdən çıxmış mənzilimizin üstünlüyü odur ki, ən azından 10 min qabağa düşürsüz də. Yəni işlənmiş ev bilirsiniz də, məcbursunuz ki, yenə onun təmir elədəsiniz, qapı, aboy, laminat dəyişəsiniz. Amma bu hazır tam yeni təmirdən çıxmış mənzilimizdə yaşayış olmayıb. Bu mənzilimizin yataq otağıdır. Deməli, əziz müştərilərimiz, yataq otağında taxt bax bu burada, taxt buradan nəzərdə tutulur, taxt buradan. Buradan da boydan boya paltar şkafımız yığılır. Amma razmer, yəni razmeri əladır. Hamısı yerləşir. Yataq otağımız, deməli, yataq dəstidir, hamısı yerləşir. Girişimizi göstərdik. Bir də zəhmət olmasa buranı da göstər. Bu da sanitar qovşağımızdır. Əziz müştərimiz, görürsünüz, həqiqətən ev yəsi çox zövqlə təmir edilib, açıq rənglərdən istifadə edilib. Maşallah, evdə alışıb yanır da, super. Kanalımıza abunə olun ki, növbəti mənzillərimizi görə biləsiniz. Sağ olun.